18 avqust sərhəd qoşunları günüdür. Azərbaycanda Milli Sərhəd Xidmətinin yaranma tarixi 1918-ci ilə gedib çıxır. Həmin il iyunun 22-sində Azərbaycanda ilk dəfə olaraq poylu sərhəd postu yaradılıb. Digər istiqamətlərdə də bənzər məntəqələrin yaradılması işinə başlanılıb. 1919-cu il avqustun 18-də Azərbaycan Demokratik Respublikası Nazirlər Kabineti Azərbaycan Respublikasının gömrük baxımından sərhəd mühafizəsinin təsis edilməsi haqqında qanun qəbul etdikdən sonra əlavə olaraq 99 post yaradılaraq Azərbaycan sərhədlərinin müdafiəsi təşkil edilib. Müstəqillik illərində Azərbaycan ordusunun yaradılması, formalaşdırılması proseslərinə biləvasitə rəhbərlik edən Ulu Öndər Heydər Əliyev sərhəd qoşunlarının formalaşdırılması, ölkəmizin sərhədlərinin qorunması işinin təşkili istiqamətində əvəzsiz xidmətlər göstərib, milli sərhəd siyasətinin əsasını qoyub, sərhəd strategiyasını müəyyənləşdirib. 2000-ci il avqustun 16-sında Prezident Heydər Əliyev Azərbaycan Demokratik Respublikasının ilk sərhəd mühafizəsinin təsis edildiyi tarixin Azərbaycan Respublikasının sərhəd qoşunları əməkdaşlarının Peşə Bayramı günü kimi elan edilməsi haqqında sərəncam imzalayıb. O cümlədən 2002-ci il iyulun 31-də Ulu Öndər Heydər Əliyev sərhəd qoşunlarının Milli Təhlükəsizlik Nazirliyinin tərkibindən çıxarılması və onun bazasında Dövlət Sərhəd Xidmətinin yaradılması barədə fərman imzalayıb ki, bu qərar Azərbaycan sərhədçilərinin fəaliyyətlərinin keyfiyyətcə yeni mərhələyə qədəm qoyması ilə nəticəsini tapıb. Dövlət başçısı İlham Əliyevin Dövlət Sərhəd Xidməti Akademiyasının yaradılması barədə 2007-ci il 12 iyun tarixli sərəncamı da sərhəd mühafizəsi sisteminin təkmilləşdirilməsində mühüm rol oynayıb. 2009-cu ildə Prezident İlham Əliyev Dövlət Sərhəd Xidməti Akademiyasının açılışındakı çıxışı zamanı qeyd edib. Lazım gələn anda bütün hərbi qurumlar bir yumruq kimi hərəkət edərək Azərbaycanın ərazi bütövlüyünü bərpa edəcək. Azərbaycan Respublikasının Prezidenti, Silahlı Qüvvələrin Müzəffər Ali Başkomandanı Cənab İlham Əliyevin rəhbərliyi altında 2020-ci ilin 27 sentyabr tarixindən Azərbaycan Respublikasının Silahlı Qüvvələri tərəfindən həyata keçirilən dəmir yumruq əməliyyatı nəticəsində ölkəmizin ərazi bütövlüyü bərpa olunmuş və 44 gün davam edən vətən müharibəsi Azərbaycan Respublikasının Ermənistan üzərində parlaq qələbəsi ilə başa çatmışdır. Döyüş əməliyyatlarının ilk günündən başlayaraq Azərbaycan sərhədçiləri Füzuli rayonu ərazisindəki təməs xəttindən Ermənistanla dövlət sərhədinə dək böyük bir ərazini azad etmişdir. 24 saat ərzində 105 km məsafədə ildırım sürətli hücumla düşmənə sarsıdıcı zərbələr indirərək yüzlərlə canlı qüvvəsini məhv etmiş, qədim işğaldan azad olunmuş dövlət sərhədlərimizdə qısa müddət ərzində sərhəd zastavalarının fəaliyyəti bərpa edilmişdir. Bu əlamətlər hadisə münasibətilə sərhədçilərimizi təbrik edir, fədakar və məsuliyyətli xidmətlərində uğurlar arzulayırıq.